Xoşdur, əziz dostlar. Bugün gəlmişik daha da bir ünvana, Cəlilabad rayonu Muğan kəndinə. Vətəndaşların çağırışına işi də dinləyin. Bugün vətəndaşların problemi nədən ibarətdir? Buyurun, özü təqdiməliyin zəhmət olmasa. Qasımova Şəmsiyə. Şikayət üz nəyinlə bağlıdır? Övladının xəstəliyi ilə bağlıdır. Hörmətli prezidentimlə, Mehriban xanımla kömək istəyirəm. Hörmətli prezidentim, siz də bir, sizin də bir övlad valideyinizsiniz. Sizin də övladınız var. Mən sizdən kömək istəyirəm. İcra hakimindən kömək istəyirəm. Mənim övladıma kömək edin. Mehriban xanım, sizdən xahiş edirəm. Balalarıma kömək edin. Evimdə 3 xəstəm var. 2 övladım, 1 nəfər. Sizdən kömək istəyirəm. Hansı xəstəliyi var? İflic xəstəliyidir adları. İflic xəstəliyidir övladımın. Neçə vaxtı? 2013-dən xəstədilər. Daha aparmadığım yerlər qalmayıb. Yəni, hər yerə müraciət edirik. Hər yerə müraciət eləmişəm. İmkanım yoxdur indi. Aylıq müalicəsi 1000 manatdır. İndi mənim o imkanım yoxdur. Hər ay aparım onları müalicə elətdirməyə. Sizdən xahiş edirəm, kömək edəsiniz. İcra həkimimlə, Mehriban xanımla, prezidentim sizdən xahiş edirəm, kömək edəsiniz balalarıma. Siz də özü təqdim edin, zəhmət olun. Qazon Ülkin, İlyas oğlu. Neçə vaxtı bu xəstəlik sizdə vardı? 2013-cü ildən. Haralara müraciət edibsiniz? İcra başçısına qəbul məktəbə gəlmişdi, ona demişəm. Nə deyib sizə, nə cavab verib? O da deyib, köməkli göstərəcək. Heç olmasa o vaxtdan maraqlanıblar, gəliblər? Heç vaxt maraqlanmayıblar. Kənd səviyyətində də demişim, heç biri baxmır. Deputatım gələndə, deputatımın da gəlmişəm. Deputat seçkiləndə səsimi vermişəm. Kimə veribsiniz? Mahal Kəsanova. Yəni sizin probleminizlə... Mahal Kəsanova baxın mənə, deyib köməkli eləyəcək. Hələ yox, hələ bir şey yoxdur. Onlardan kömək istəyirəm. Onlardan bir kömək istəyirəm. Özüm də xəstəyəm, evladım da xəstəyəm. Evladımın başında xəstəliyi var. Kömək istəyirəm ki, onun xəstəliyin səhvətini tapam. Artıq da dövlətimdən kömək istəyirəm. Özümlə 4 qışlı çəlikdə gəzirəm. Mən dövlətimdən kömək istəyirəm. İki gözümdə görmür, zəifdir. Sizdən xahişim budur ki, mənə kömək edin. Ümumiyyətlə, belə deyək, kənd səviyyəti maraqlanıb. Bəli, kənd səviyyətimiz də bilir ki, evimdə 2 xəstəm var. Maraqlanan olmayıbdır, deyə maraqlanacaq, ancaq maraqlanmayıblar da. Nə heç biri də gəlib qapımı açıb girməyib ki, sənin evində xəstələrin var, maraqlanar, maraqlanmayıb, heç biri ilə maraqlanmayıb. Dərmanlar necə? Dərmanlar da hamısı bunlara havayı olmalıdır, indi pulmandır. Mənim o imkanım yoxdur ki, onu alam. Mən ancaq bunların pensiyasından özlərinə gücünə dolandırıram. Evimdə 3 xəstəni gücünə dolandırıram. Kömək istəyirəm. Mən Azərbaycan xalqından kömək istəyirəm. Hörmətli prezidentimlə, Mehriban xanımla, icra hakimimlə, deputatlarımla kömək istəyirəm. Balalarımın müalicəsinə kömək istəyirəm. Bunların müalicəsinə əlac var. Ancaq mənim o imkanım yoxdur eləməyə. Əlac var. Həkim tapmışıq. Əlac var. Ancaq mənim imkanım yoxdur onların müalicəsinə. Yəni hansısa həkim götürüb oyundakı müalicə eləyəm. Müalicə eləyərəm, ancaq mənim o imkanım yoxdur. Kömək istəyirəm ki, bunları mən aparım müalicələrinə elətdirim ki, bunlar dursun ayağa. Başa düşdüm. Bu iddialarla bağlı qarşı tərəfində mövqeyi işıqlandırmağa hazır oluq. Sağ olun, sağlıqla qalın.